Axşamınız xeyirli olsun deyirəm, əziz və əziz dinləyiciləri, mikrofonunda mənəm DJ-niz Enigmatik. Bakı vaxtı ilə saatlarımız 21:02 dəqiqəni göstərir, ulduzlu saat verilişi efirdədir. Qonağımız həmişəki kimi bir ulduzdur, söhbət Orxan Aslanovdan gedir. Amma həmişəkindən fərqli bir gündür, həmişəkindən fərqli bir verilişdir. Çünki burada veriliş elə başladı ki, həqiqətən Orxan mənə qəribə baxdı, mikrofon düşdü, hər şey ortalıqda dağınıqdır. Amma mən deyirəm ki, veriliş maraqlı olacaq, verilişin dinləyiciniz olacaq. Odur ki, buyurun, özünüz dinləyicilərimizə salamlaşın. Salam, mən Orxan Aslanov, oraya gəlmişəm, çox şadam. Həqiqətən də elədir, çox belə, çox pozitiv başlandı, mikrofon düşdü, bizim DJ-imiz də bilmədi neynəsin. Əlbəttə ki, radionu, necə belə deyək, radionu radio edən musiqidir. Bən. Yəni, istədiyiniz suallarınızı verə bilərsiniz, gələrsiniz online adresində. Gözləyirik. Bən. SMS-lər göndərmək üçün bizim sayta daxil olursunuz, oradio.az-a və saytın ən yuxarı panelindən efirə SMS göndər bölməsinə daxil olursunuz. Öz adınızı, sualınızı, istəyinizi, tələbinizi, təklifinizi səsləndirirsiniz və əslində mənim Orxanla şəxsi tanışdığım yoxdur, ilk dəfədir görüşüm, amma ümid edirəm ki, bütün SMS-lərə səmimi olaraq cavab verəcək. Ancaq səmimi. Səmimi cavab verəcək, odur ki, özündən də, öz dilindən də eşitdiniz. Buyurursunuz, yazırsınız, göndərirsiniz və mütləq bütün SMS-lər efirdə səslənəcək və özü söz verdiyi kimi səmimi olaraq da cavablandıracaq. Dinləyicilərin SMS-ləri gəlinə qədər biraz özümüz söhbət eləyək. Biraz, ümumiyyətlə, sənin necə fikirləşin, təqdimata ehtiyacın varmı Azərbaycanda? Məncə təqdimata, əlbəttə ki, hər bir adamın təqdimata ehtiyacı var. Çünki, belə deyək, hardasa tanıyırlar, hardasa tanımırlar. Biz hərdən elə yerlərə düşürük ki, biz təəccüblənirik, bizi orada tanıyırlar. Ya da məsələn, elə bir yerdə olur ki, bizi tanımırlar, bizə təəccüblənirik. Amma ki, hər adama təqdimat lazımdır. Mən fotoqrafam və foto işlə məşğulam. İndiyə qədər də ancaq bu ilə məşğulam. Amma bir neçə çox proyektlərimiz var və o ilə də bağlı bizə suallar verə bilərlər. Bəli, yəni bu proyektlərlə bağlı irəliyən dəqiqələrdə mütləq müzakirələrimiz olacaq. Amma ilk olaraq başlayaq. Fotoqraf olmağa ümumiyyətlə səni nə və yaxud da kim vadar elə? Bu ən populyar suallardan biridir. Əlbəttə ki, mən də sizə demişdim ki, bu sualı çox adam, çox bir yerdə verirlər. Əslində, belə deyim, hamısı heç nə eləməməkdən başladı. Əlbəttə, hər şey kimi 16 yaşım, 17 yaşım, biz evdəyik, heç kim heç nə eləmir, avaraçılıqdır. Və haradasa sual yarandı ki, sən niyə heç nə eləmirsən, sən niyə heç nə məşğul olmursan? Və haradasa şkafdan çıxdı fotoaparat. Və fotoaparatı mənə verdi atam. Və deyir ki, o, bizdə bu kamera var, sən heç onu bilmirsən ki, o necə işləyir və s. s. Və mənim də elə xarakterim var ki, mən heç vaxt heç kimi, necə deyim, yəni xahiş eləmək, belə bir şey yoxdur, mən özüm hamısını edirəm. Nəsə o moment belə bir hiss yarandı ki, mən nəsə gərək soruşum adamdan və mən soruşdum ki, bu nədir, başa sal və bütün bu momentləri mənə başa sal, necə bu işləyir. Ondan sonra demək olar ki, 17-16 yaşımdan indiyə qədər mən heç bilmirəm necə bu qədər vaxt keçdi və mən bu işlə məşğulam və mən heç vaxt heç nənə məşğul olmamışam fotoqrafiyadan başqa. Burada artıq salam SMS-lər gəlməyə başlayır. Bütün çox xahiş edirəm, dənə-dənə salam yazıb göndərməyin. Həqiqətən çox vaxt deyirik, keçən verilişdə də belə oldu. Bütün salamları cəmləyib bir məna şəkildə verirəm. Bütün dinləyicilərimiz adına salam, xoş gəlmişsən Orxan. Çox xahiş edirəm, yazırsınız, əziyyət çəkirsiniz. Burada məzmunda bir sual da qoyun və yaxud da tələbiniz, təklifiniz, sizi maraqlandıran nədirsə onu dərhal yazıb göndərirsiniz. Necə ki, artıq Cəlal bizdən sizdən daha doğrusu soruşur, bizə yazıb göndərir ki, sizin uğurunuzun sirri nədədir? Salam Cəlal, çox sağ ol suala görə. Əslində uğurumuz, yəni uğur baxır, sən necə baxırsan uğura? Ola bilsin, sənin uğurun vacibdir sənin üçün, ancaq sənin üçün. Ola bilsin, sənin uğurun vacibdir ki, sənin yaxınların o uğuru görüb sevinsinlər. Ya da ki, sən, belə deyə, ölkədə uğurlu olasan, Facebookda, internetdə, socialda uğurlu olasan, əlbəttə ki, ən vacib olan bir şey sənin işindir. Yəni, sənin uğurun sənin işindir, sənin işini... Sən necə işini yaxşı eləyirsənsə, işini yəni möhkəm tutmusansa, o qədər də uğurlu olacaqsan, əlbəttə ki. Ümid edirəm ki, cavabı qanə elədi bu cavab. Sizin ümumiyyətlə düşüncənizə görə, foto çəkilişi dünyada hansı dəyişikliyə səbəb olub?
Yəni foto deyək ki, çəkilənə qədər, foto sənəti peyda olana qədər, yaranana qədər, lap qədimə qayıdaq deyək ki. 1800-cü il. Bəli. O vaxta qədər ki, dünya ilə indi foto çəkilir. Deyək ki, istəyək fotoqraf olsun professional, istəyir jurnalist fotoqrafiyası olsun. Və yoxdur. Deməli hansı dəyişikliyə səbəb olub foto çəkilişi dünyada? Bəli, foto demək olar ki, dünyanı qlobal dəyişdirdi. Həm belə deyək, həyatı hiss eləməkdə, reklamda, kommersiyada və bütün hər yerdə foto indiki zamanda hər yerdə iştirak edir. Yəni siz özünüz də görürsünüz ki, yəni bütün belə demək olar, həm cavanlar, həm də ki, daha böyük nəsil hamısı indi Instagramda oturur, Facebookda oturur və hamısı bu foto üzrə qurulub. Mən də ona görə hesab edirəm ki, foto çox qlobal dəyişdirdi dünyanı. Və effekti çox oldu. Bəs ümumiyyətlə necə fikirləşsən? Əgər sosial şəbəkələr olmasaydı Azərbaycan reallığında, evet, deyək ki, sənin populyarlıq sürətində deyək, effektivlikdə bu populyarlığı nə qədər vaxt əldə edərdin deyək ki? Bilirsiniz, biz hərdən otururuq, kirəşirik studiyamızda. Bizim studiyamız çox böyükdür. Bakıda bir dənə, demək olar ki, bir nömrəli studiyadır. Və biz hərdən otururuq, kirəşirik ki, Facebook ya da Instagram olmasaydı biz nə eləyərdik? Həqiqətən də Facebook ya da Facebook belə deyək, Facebook daha çox təqam edinizə. Facebook olmasaydı, əlbəttə ki, biz bir il getdiyimiz yolu ola bilsin 9 ilə 10 ilə gəlib çatardıq. Çünki biri var sən Facebookda nə isə deyirsən, biri var sən şəhərdə gəzirsən, bakışalara play edirsən divarlara, sonra sənin yanındakı gəlir o divarı səninkini sökür, öz bakışalı play edir, sonra o birisi gəlir, bir icazə vermirəm burada play eləməyə və s. Biz bütün bu momentləri keçdik və nasamım deyir, belə deyim də, Facebook çox qabağı saldı. Bütün, belə deyim, mən Azərbaycanı götürüm də, bütün insanları kim ki hansı nəsə fəaliyyət göstərir. Yəni tək qruplar yox, tək belə deyək, tək insanlar deyil də, yəni bütün həm kampaniyalar və s. adamlar tək olsun. PR sahəsində. Bəli, bəli, çox qabağı saldı və mən hesab edirəm ki, Facebooksuz məncə indiki zamanda heç nə eləmək olmaz. Sosial şəbəkələrdən başlayan heç nə. Variant da yoxdur yəni. Mən həmişə düzü belə bir şey maraqlı gəlib və indi sən qarşımdasan, professional peşəkar fotoqraf və bu sual məliyyəri tam yerinə düşər ki, bir neçə il öncə bütün çəkilən şəkilləri insanlar çap elətdirirdilər, deyək ki, 1 məmməd, 20 qəpik. İndi demək olar ki, heç kim çap elətdirmir, hamı öz kompüterində hard disklərdə saxlayır və birdən-birə hamısı itir filan. Bu nə ilə əlaqədardır? Bu artıq ikinci düşmə halıdır. Bu nə ilə əlaqədardır ümumiyyətlə? Məncə insanlar, belə deyim də, o tək ondan asılı deyil, yəni sən şəkilləri çap eləyirsən, eləmirsən. Ümumiyyətlə, insanlar keçirlər, necə deyim, digital life-da. Rəqəmsal həyata. Rəqəmsal həyat, bəli. Yəni biz səhər dururuq, telefona baxırıq, axşam yatırıq, telefona baxırıq. Nə bilim, gündüz, abed vaxtı bir telefona baxırıq. Yəni bütün bir şey hamısı rəqəmsal olur. Ona görə də insanlar artıq, məncə bu triplər, bu keyfiyyəti, hardakı şəkillər, şəkili alıb, geçsinlər, çap eləsinlər. Amma ki, mən həmişə söyləyirəm, bizim məktəbimiz də var, foto school məktəbimiz var. Biz orada da söyləyirik ki, əgər sən çəkmirsən nəsə, əgər o, necə deyim, o sənə ləzzət eləyən bir şəkildirsə, sən onu çap eləməlisən, 100%. O haradasa asılmalıdır, onun sən gərək hiss eləyəsən əllərinlə. Kompüterdə olan və rəqəmsal olan şəkildir sən heç vaxt hiss eləyə bilməzsən. Ona görə biz həmişə deyirik, şəkilləri çap edirik. Bu, məktəbdən söhbət düşmüşəm. Necə fikirləşirsən, sənin tələbələrin arasında növbəti Orxan Aslanov varmı? Onu çətin deməyə, nəyə görə? Çünki o tək məndən asılı deyil. Əlbəttə, bizim məktəbdə biz bütün lazım olan nüansları, bütün lazım olan, belə deyək də, momentləri biz öyrədirik. Yəni, bizdə məktəbdə elə bir şey yoxdur ki, nəsə gizlədik. Hətta hərdən birdən gəlirlər və soruşurlar ki, məsələn, bunu sən bizə öyrədəcəksən, yoxsa yox. Amma kəsində hamısını öyrədirik. Lakin, yəni onun sonraki taleyi özündən asılıdır. Davranışından asılıdır, həyata tərzindən asılıdır, necə görməyindən asılıdır və s. Bu hamısı çox vacib momentlərdir.
Çünki mən məsələn öyrənməmişəm heç yerdə və özüm hamısını öyrənmişəm. Yəni xarici ölkələrə gedə-gedə, məsələn internetdə, Google-da, orada, burada axtardığıma görə və s. və praktik əlbəttə. Bu yəni vacib bir şeydir. Səncə peşəkar fotoqraf Photoshop-u bilməlidirmi? Məncə peşəkar fotoqraf indiki zamanda Photoshop-u bilməyə də bilər. Nəyə görə? Məsələn, mən əlbəttə başlayanda hamısını bilirdim və indiyə qədər də hamısından yaxşı eləyə bilərəm onu. Amma ki, elə bir vaxt gəldi ki, mən onu eləməyə bilərəm. Çünki mən sadəcə bir studiya qurmuşam. Orada 12 nəfər, 10 nəfər, 9 nəfər işləyir və hamısı, məsələn, bir şəkil üstə, bir şəkilin üstündə işləyə bilər. Bəli. Yəni ki, 4-5 nəfər ancaq Photoshop bilənlər oturub, hansılar ki, mənim işimi görür. Bu sual əslində məndə hardan yarandı? Mən çox vaxt forumlarda otururam və müxtəlif kateqoriyalı mövzulara baxıram. Bəzən qoşuluram, bəzən yox. Bir İranlı fotoqraf var idi. Son zamanlar İran fotoqrafı Azərbaycan yaman çox gəlməyə başlayıblar, bilməm səbəb nədəndir. Azərbaycan forumunda yerləşmişdi İranlı fotoqraf və dedi ki, sizdə Azərbaycanda fotoqraf bir şəkli çəkməyə bir dəqiqə vaxt sərf eləyir. Bir saat onu Photoshopda işləməyə sərf eləyir. Amma fotoqraf, əsl fotoqraf, bir saatda bir şəkil çəkməlidir və ümumiyyətlə ya Photoshopdan istifadə eləməməlidir və yaxud da müəyyən bir detal oradan silməyə istifadə eləməlidir. Sənin bu fikrə münasibətin? Əlbəttə ki, bu fikir düz deyil, çünki sən gərək biləsən, sən nəyi çəkirsən, kimi çəkirsən və s. bilirsiniz ki, insanlar hamısı fərqlidir, kimsə arıq görünmək istəyir, kimsə kökdür, amma arıq olmaq istəyir, kimsə çirkindir, amma gözəl olmaq istəyir və s. Yəni, əlbəttə ki, elementlər var. Amma ki, o düz deyir, o cəhətdən biz daha çox həmin o şəkilin çəkməyinin, yəni həmin o hazırlığa biz daha çox vaxt yetirməliyik çəkən zaman. Nəinki kompüter vasitəsilə onu hansısa bir abrabot eləməkdə. Sonun ağı yazır ki, Orxana belə bir sualım var ki, şəkillərinin baş qəhrəmanı kimdir və ya nədir? Şəkillərin baş qəhrəmanı məncə şəkildə çəkilən ya insan ya da obyekt və ya subyekt. Obyekt, əlbəttə. Nə fotoqraf nə də ki, başqadır. Qəhrəman şəkilin sifarişçisi. Sifarişçi demək olmaz. Şəkildə olan. Aha, qarşı tərəf. Sabina xanım yazır ki, yoldaşı ilə harda tanış olub və ilk baxışdan sevgi idi bu. Mən yoldaşım da yanımda oturub. Buradan salam deyirik. Bilirsiniz necə, mən söz vermişəm şəxsi qəyətindən, həyatımdan yanı bir şey deyilmə, amma ki... Sabina xanımdır da bu, xətinə deyəməyək. Sabina xanımdır. Bu əslində bəli, bu necə deyim, birinci dəfə necə gördüyü, bax ondan yarandı. Yəni ilk... İlk baxışdan sevgi. Bəli, görürsünüz, mən danışa bilmirəm. Aha. Gözəl, yaxşı, şəxsi həyata toxunmuruq, keçir istindən. Ümumiyyətlə, fotoqraf Orxan özü ən çox nədən zövq alır? Mən zövq alıram ən çox işləməməkdən. İşləməməkdən? Da, badamuşdur, necə deyim, mən hətta yoldaşımla oturur, hərdən danışıq, deyir, niyə belə çox istəyirəm ki, mən elə bir vaxta çatmaq istəyirəm ki, işləməyim. Heç nə eləməyim. Sadəcə oturum, nə bilim, dəniz qırağında ya da haradasa, nəsə, işləsən də, yəni haradasa öz istədiyim bir işlə məşğul olur. Bəlkə mə fotoqrafiya ola bilər, bəlkə mə fotoqrafiya olmaya bilər. Yəni, hansısa bir momento çatacaq. İnşallah. Azər Əmirov soruşur ki, indi hər əlinə pul düşən əksər insanlar bir dənə fotoaparat alır, özünə Facebookda səhifə açır ki, filan kəs fotoqrafi, buna münasibəti necədir? Buna münasibətim əslində çox yaxşıdır. Nəyə görə? Yəni, əlbəttə çox adamlar deyir ki, o idi, gələn gedən fotoaparat aldı, sıralı Facebookda. Niyə də yox? Belə deyək də, məncə siz də yəni ki, bu yaşları görmüşsünüz, hər vaxt ki, biz cavanlıqda məsələn 15, 14, 16, 17 yaşımızda bilmirdik nə eləyək, hara gedək, harada məşq eləyək ya da hara, nə ilə məşq olar. Durğunluq dövrü. Əlbəttə ki, 80-70% otururdu çay evlərində, çayxanalarda, nə, domino və söhbətlər axşama qədər. İndi isə haradasa cavanların buna marağı artması əlbəttə ki, yaxşıdır. 100 nəfərdən, o 100 nəfərdən kim ki, yazılıb Facebookda professional photography, xəcə belə deyim də, hətta 2 gün fotoaparat özünü alıb. Niyə də pis deyil, o 100 dənəsindən ola bilsin, ikisi yaxşı çıxacaq. Aha.
Yəni özlərindən asılıdır. Amma ki, yaxşıdır, qoy məşğul olsunlar. Heç nə eləməməkdənsə bu yaxşıdır. Super. Cəlal Həsənli bizə yazır. Ola bilsin bizim bizə söhbətdə nəsə tutalım. Biz soruşur ki, professional bir fotoqraf kimi ad qazanmısınız. Hamımız bu çox sadə və uğur qazanan şəkillərinizi görmüşük. Amma bir fotoqraf Photoshopdan istifadə etməlidirmi? Hamı istifadə edir. Bu qeyri-professionallığı aparırmı? Məncə yox. Əlbəttə burada qaydaq bu İranlı fotoqrafa. Onun dediyi sözlərinə nəyə görə? O dedi ki, məsələn də siz 1 dəqiqə itirirsiniz şəkilə və 1 saat Photoshopa. Əslində 1 saat şəkilə itirmək lazımdır və 1 dəqiqə Photoshopa. Amma ki burada bir sual yaranır. Əgər sən onu məsələn, sən onu artıq rəqəmsal kameraya çəkirsənsə, əlbəttə ki o Photoshopdan keçməlidir. Mhm. Photoshopsuz alınmayacaq. Çünki o rəqəmsal kameradır. O plyonka deyil, zamanı rəqəmsiz çap edə bilər. Bununla bağlı bir sualım var idi. İndi iki cür deyək ki, video kameralar var. Var yaddaş kartına çəkən və yaxud hard diskə çəkən, var lentə çəkən. İllər ötməsinə baxmayaraq lentə çəkən kameraların qiyməti 10.000 dəfələrlə, hətta deyək 10.000 manatlarla adi karta çəkəndən daha keyfiyyətlidir. Bu lentə çəkən. Fotoaparatda da belə bir şey varmı? Yəni ki, əlbəttə var. Fotoaparatda da belə şey var, amma fotoaparatda məsələn rəqəmsal kameraların bir neçə növləri var. Əlbəttə ki, rəqəmsal video kameralar kimi də. Keçək, məsələn, siz əgər deyirsinizsə rəqəmsal kamera lentə çəkən video kamera, əlbəttə ki, o çəkə bilər yaxşı, amma məncə də RED kameraları, Alexa və ayrı ondan da yaxşı çəkir. Hətta fotoaparatda da elə bir şeylər var. Yəni məsələn, biz götürək ən populyar modelləri Canon və Nikon. Əlbəttə onlar çəkir, amma ondan yaxşısı da var. Məsələn, Rolly, Hasselblad, Phase One belə kameralarda. Yəni onlar artıq 40, 50, 30, 60 min manatdan çox olur, əlbəttə. Niyə görə bizim öz mağazamız var Photoshop. Ona görə biz onlarla, yəni oyla məşğuluq və hər zaman görürük hansı kameraları bizdən alırlar. Yəni adətən Canon Nikon hamını götürür və hamı elə bir ki, o maksimumdur. Amma ondan da maksimum var. Lakin bizim insanlar hələ ki çox az vaxtda görüblər başqa kameraları. Ən çox müzakirə olunan mövzu. Mənə Orxanın fikri maraqlıdır. Canon yoxsa Nikon? Aha, onu hamı soruşur. Facebookda gündə bir 10 dənə sual göndərilir. Canon yoxsa Nikon, bu model yoxsa bu. Əslində, baxırsan nə çəkirsən, nə eləmək istəyirsən bu şəkillərlə. Amma ikisi Canon və Nikon, məncə ikisi də eynidir. Ola bilsin, haradasa minusu başqadır, haradasa rəngləri bir dancı başqa cür verir. Amma ki, kameralar, yəni bütün kameralar RAW formatında, yəni NEF formatında çəkir. Yəni bu şəkil çəkənlər bilirlər. RAW ya da NEF formatında çəkir, yəni orada belə deyə istədiyim rəngi verə bilərsən. Məncə Canon, Nikon, nə bilim. Bəs Orxan özü hansından istifadə edir? Canon istifadə edirəm. Ən birinci kameram Zenit idi, sonra oldu Canon. Yəni hələ plyonkalı olan Canon, sonra oldu 20D, sonra 5D Mark 5D, sonra 5D Mark 2, sonra Mark 3. Hal-hazırda Mark 3. Hal-hazırda Mark 3, bir də başqa bir kamera var, Hasselblad, mən dedim o kamera. Bəli. Aha. Gələcək fotoları və yaxud da fotoqrafları necə görürsünüz? İndikilərdən nə ilə fərqlənəcəklər? Nə yeniliyi gətirə biləcəklər? Belə siz necə görürsünüz gələcək fotonu? Düzün sözü mən deyim, mən belə deyə də, mən neçə ildir məşğul oluram? Hardasa artıq 10 il, belə deyim. Ümumi götürək 10 il. Amma ki, 10 il ərzində mən çox-çox nadir hallarda görmüşəm ki, demirəm hələ super. Nadir hallarda görmüşəm ki, nəsə belə çox qəşəng bir şey çəksinlər. Çox nadir hallardır, indiyə qədər də görürəm. Ona baxmayaraq ki, fotoqraflar çoxalır. Bəlkə fotoqraflar, nə bilim, o mağazadan alır o digital, o rəqəmsal kameranı, artıq heç bir şey lazım deyil eləmək. Nə bu dışqanı bilmək lazımdır, nə diafragmanı, nə Kelvin, nə ISO, necə eksponometr işləyir, necə vabşı bu şəkil alınır, proses bilinmir. Lakin bir dənə knopkanı görürük, ona basırıq, sonra da play basırıq da görür şəkili və alındı və sonra da ikinci dünə və bir flankəs fotoqrafi. Facebook, Instagram və s. Ola bilsin ona görə. Ola bilsin ona görə, çünki gərək onu hiss eləyəsən, necə deyim. Sən heç bir şey, yəni onu gərək hiss eləyəsən, sonra başa düşəsən onu necə işləyir. Dilavər Əhmədov soruşur ki, video çəkilişlər edirsinizmi? Əlbəttə eləyirik, bizim öz videoqrafi studiyamız var, adı da videoqrafi deməkdə az. Bizim üçün təzə bir şeydir, yəni hansısa bir yarım ildi onu yaratmışıq, amma çox uğurludur və mənim üçün də çox maraqlıdır. Əslində, mənim üçün əsas
odur ki, gördüyüm iş mənim üçün maraqlı olsun. Əgər maraqsızsa biz o işi görmürük, heç vaxt. Yəni, hansısa biz proyekti yaradırıqsa, o proyekt mənim üçün birinci, yəni ən əsası maraqlı olmalıdır və maliyyə və başqa momentlər o çox da əsas deyilmişdir. Bəs videoda daha asan uğur əldə eləmək olar, asan fotoda? Məncə, uğurdan söhbət gedmir, məncə videoda daha çox nəyisə göstərmək olur. Çatdırmaq imkanı. Fotoda, bəli. Çünki foto indi bir dənə şəkil, əlbəttə ki, hamı deyəcək, yox, bir dənə foto ilə mən hamısını danışaram, amma ki, yenə də 10 saniyəli video ilə mən daha çox çatdıraram, nəyinki bir şəkillə. Əlbəttə, nəsə demək olar, no, məncə video daha çox. No, bizim üçün video çox maraqlıdır indiki zamanda. Lakin bir momenti deyim ki, video ilə məşğul olmaq üçün, əlbəttə ki, əsas sən gərək yaxşı fotoqraf olasan, sonra da video ilə məşğul olasan, nəyə görə? Çünki videoda hətta fotoqrafiya kimi bir şeydir. Videonun bir saniyəsi 24 kadrdan ibarətdir, belə deyədə. Ona görə hərəsi də bir kadrdır. Sən gərək yaxşı fotoqraf olasan ki, yaxşı video çəkəsən. Maraqlı bir sual gəlib, bilmirəm, bu burada nə dərəcə düzgündür mü səsləndirmək? Orxanın ilk sevgisinin adı nədir və neçə yaşında olub? O, yo, niyə normaldır, bunu deyə bilərəm, yox, problematik bir şey yoxdur. Aha. Nə olub-olub. İlk sevgim əslində bağçada idi. Aha. Bağçada idi, hiç yadımda deyil, adı nə idi. Amma bu, haradasa bir 5 yaşım var idi. İlk sevgim, yadımdadır, qaçırdım. Bir yerdə borç yerdi, bilim, belə momentlər var idi. Sinif yoldaşın yazır, sevil. Yazır ki, Rusiyada yazır, mən azıbıcaz oxuyacağım, deyir ki, çox şad oldum səni eşitməyə radioda və uğurlar arzulayıram, Sevilka. Спасибо, Sevil, огромное. Rasim soruşur ki, niyə portret fotolar çəkməyə üstünlük verirsiniz? Niyə portret? Adətən, adətən yox, belə deyək, mən qabaqlarım, yəni birinci mən işlərim, mən hələ heç kim tanımırdı belə deyək, mən bir janr art foto, art, yəni art kompis kustvə gedir, yəni şəkilin çəkiləndən sonra onu keçirdirik biz kompüterda, orada hansısa lazım manipulyasiya edib, sonra şəkili göstərik. O janrla mən məşğul olurdum və o janrı heç kim başa düşmürdü biz Azərbaycanda, mən hər şey göstərəndə bizim bəzi yerlərdə deyirdilər ki, bu şəkil deyil, bunu sən kompüter özləri sən vəsait, mən onunla məşğul oldum. Amma ki, bir ildən sonra çox uğurlu oldu və mənə hətta, necə deyim, belə deyək də, bir nömrə bir fotoqraf adı verilmişdi və s. Və Nazirlikdən təbrik edirlər və bütün momentləri. Amma ondan sonra nəsə mən maraqlarım dəyişdi və mən keçdim insanlara. Əlbəttə ki, sən həmişə qayıdırsan insanlara, qayıdırsan hansı. Yəni, sən nə qədər təbiətli çəksən, onu çəksən, bu üçün sən qayıdacaqsan insanlara. Qayıtdım insanlara, hamısı keçdi portretə, portretdən fashion-a, fashion-dan nude-a və indi hamısı bax bunun ətrafında fırlanır. Portret, fashion, nude, amma ki inşallah bizim bir neçə proyektimiz var qabaqda. Ardasa ola bizim yarım ilə biz onu göstərəcəyik. Bu belə nekommerçiski də necə deyək? Yəni heç bir kommersiyasız, maliyyəsiz. Maliyyəsiz, heç bir maliyyə necə deyim, bir şey yox, olmayan bir iş proyekti. Adı May Azərbaycandır, yəni mənim Azərbaycanım. İnşallah bu proyekti biz yaradacaq, yaradırıq, çalışırıq indi. Bu proyektin, yəni nəyə qaydıram, biz indi yavaş-yavaş mən keçirəm təbiətə, insanlardan keçirəm təbiət çəkilişlərinə. Və inşallah bu proyekt həm Azərbaycanda yaşayan azərbaycanlılara, həm Azərbaycandan kənar yaşayan azərbaycanlılara kömək olacaq. Nəyə görə? Çünki biz hamımız bilirik ki, biz elementar öz ölkəmizin şəkillərini heç bir yerdə yüksək keyfiyyətə əldə edə bilmirik. Hamısı bunu çətinlik çəkir, kimsə kiməsə zəng eləyir və s. Amma biz bunu artıq havaya eləyəcəyik və hər bir şəkil istəyən, belə deyək də, hər bir insan girib saytdan onu çox yüksək keyfiyyətə özünə download edib, yəni saytdan götürüb, özünə nə istəyə bilər, çap eləyə bilər, özünə götürə bilər, hansısa bir jurnalda çap eləyə bilər, ya da ki, billboard eləyə bilər, yəni istədiyi bir şey. Hətta həm şəkil, həm video materiallar olacaq və hansısa bir maraqlı informasiyalar, məsələn, hansısa bizim rayonlardan, bölgələrdən, hansısa insanlar haqqında. Çox maraqlı və gözəl təşəbbüsdür, bu yolda sizə uğurlar arzulayıram əvvəlcədən. Mənə nə maraqlıdır? Orxan Aslanov özü ümumiyyətlə, yalnız rəqəmsal, belə deyək,
aparatla çəkilmiş şəkilləri anlayır, yoxsa həm də əllə çəkilmiş, belə deyək ki, kistlə falan. Bunlardan da anlayışın var? Yox, əlbət, bizim dediyimə görə bizim studiyamızda 3 məktəb var. Hı-hı. Biri foto məktəbi, biri İncəsənət məktəbi, biri də ki, make-up məktəbi, yəni makiyaj məktəbi. Və də yoldaşım da gedir İncəsənət məktəbinə, öz studiyamda. Mən ümumiyyətlə İncəsənət, qudorjniklara və s. insanlara yəni, çox yaxşı davranıram, ona görə çox yaxşı yanaşıram. Çox maraqlı olur mənim üçün. Hətta hansısa bir momentlərdə mən özüm istəyirdim oyuna məşğul olum, amma baxdım oldu. Ona görə çox. Bəzən olur ki, baxırsan qaleriyadakı divarda bir rəsm əsəri qoyulub. Sadəcə o rəngləri belə veriliblər və bir insan durub saatlarla fikirləşir. Görəsən, burada nə çatdırmaq istəyirlər? Olurmu səndə belə hallar, qaleriyaya gedib saatlarla hansı şəkilə baxmaq falan? Mən incəsənətdə olduğuma görə, mən necə deyim, bir incəsənət belə baxanda haradasa bir damcı aferizmdir də. Yəni ki, sən bilmirsənsə, sən ola bilsin, baxarsan nəyəsə, deyəsən, o idi, oradan necə də maraqlıdır. Amma ki, əsl, yəni başa düşən insan başa düşəcək ki, bu sadəcə hansısa bir manipulyasiyadır, sən yenə manipulyasiya edir. Dostu özün üçün eləyib, sən də özün üçün güləşir. Rənglərin kombinasiyası, sadəcə olaraq. Nəsə eləyib, əlbəttə ki, sənin özünün alsındır, bəlkə sən orada nəsə görəcəksən, o da sənin həyatda olan, məsələn, hansısa bir momentlərin alsındır, nəsə bəlkə hiss eləmişsən, nəsə görmüşsən, psixoloji faktor. Nəsə orada gördüm. Əlbəttə ki, sən əsl əsər başa düşürsənsə, sən görəcəksən. Azər Əmirov bizə yazır ki, Orxanın sualıma verdiyi cavaba görə sabah özümə fotoaparat alacağım və Azər Fotoqrafi adı altında başlayacağım artıq fəaliyyətə. Problem yoxdur. Başlasın, əlbəttə ki, başlasın. Qoy başlasın, nəsə eləmək lazımdır. Bəs kimsə gəlib Orxana yaxınlaşsa ki, aparat almışam, amma deyək ki, pulum yoxdur, imkanım yoxdur məktəb yazmaq. Mənə bir-iki şey başa sal burada. Bayaq dedin, ISO, diafragma ilə işləmələr falanlar. Ona vaxt ayırarsan mı həmin adam? Ayaqüstü də olsa bir 5-10 dəqiqə. Bilirsiniz, əlbəttə, yox, 5-10 dəqiqə, heç 5-10 dəqiqə yox. 1 saat ayırar. Əslində bizim dediyim kimi, məktəbimiz var, əlbəttə yazılmaq olar, əlbəttə ödənişlidir. Amma ki, mən özüm sıfırdan başlamağına görə mən bilirəm ki, necə çətin olub və necə deyim, bu informasiya baxımından necə çətin olub. Sən çox şeyləri soruşmaq istəyirsən, amma heç kim sənə deyə bilmir ya da ki, demir və bütün bu momentlərdən, yəni bütün bu momentləri bilərək bizim yanımıza gəldiyimiz bütün insanlara biz kömək edirik. Fərqi yoxdur, almışsan fotoaparat, məsələn, maliyyə azdır və s. dərs keçirdə bilmirsən. Birincisi, mən həmişə deyirəm, birincisi sən gərək başlayasan çəkməyə. Çox çəkəsən. Və pis çəkdin, yaxşı çəkdin, problem yoxdur. Yəni biz, belə deyək də, doğulandan profesional olmuruq və doğulandan gəzə bilmirik və belə deyək də, həyatı da bilmirik. Ona görə başlamaq lazımdır, nəsə eləmək lazımdır. Ondan sonra başlayarkən, nəsə edərkən, 10-100 dənəsindən nəsə çıxacaq yaxşısı. Ondan sonra biz onu göstəririk, budur, diafragmadır, budur, şıqadır, nəsə başa sala bilərik, nəsə kömək edə bilərik, gedər bir aydan sonra qayıdar. Nəsə yenə baxar, yenə nəsə başa salarıq, yəni kömək edirik əlbəttə ki. Bizə hətta tək Azərbaycandan yox, başqa ölkələrdən də gəlir. Axırıncı dəfə Qazaxıstandan bir qız gəlmişdi. Hı-hı. O sadəcə gəldi, dedi ki, mən fotoqrafam, mənim studiyam yoxdur, lakin mən nəsə iş görmək istəyirəm. Dedim, problem yoxdur, sən gör, işimi gör, studiyamı sizə qurban, gəliz işləyir, mənə heç bir şey lazım deyil, ta ki iş geçsin. Bu gəlib işləyir, bir neçə çəkiliş eləyib. Super. Artıq 30 dəqiqədə dayanmadan söhbətimiz gedir və çox maraqlı söhbətlər gedir. SMS-lər də həddindən artıq çoxdur. Yəni bayaq dediyim kimi, salam, necəsiniz, necə oldu filan. Bu cür standart sualları səsləndirmirəm. Hamının salamını yəni ümumi çatdırıram Orxana. Kiçik bir mahnı fasiləsi verir Orxan. Həmin ardından ikincisiyə keçid alarıq. Kiçik bir mahnı fasiləsindən sonra yenidən birlikdəyik. Bakı vaxtı ilə saatlarımız 21:35 dəqiqəni göstərir. Ulduz Salı dinləməkdəsiniz. Mikrofonda mənəm DJ-iniz Enigmatik və qonağım Ulduz Orxan Aslanovdur. Çox maraqlı bir mövzuda müzakirələrimiz gedir. Çox xahiş edirəm, ailə mövzuları ilə bağlı suallarınızı verməyin. Çünki mahnı fasiləsində burada az qala, mahnı tez kəsməsəm dava düşəcəkdi. Davam edirik söhbətlərimizə. Mehriban, amma soruşur. Ən axıncı dəfə yoldaşına hansı hədiyəni alıb və bu nə oldu? Əgər sir deyilsə. Yoldaşıma bizdə necə deyək, belə deyək də, həm böyük, həm balaca əşyalar ya da ki, nəsə hədiyədir.
Dünən mən ona gül bağışladım. Landership, bilmirəm atladan dinləyəcək, landership. Landership dipçəy ola bilər olsa. Landership, o qışda çıxır vaxtdan. Aa, eşitmişəm adı, bəli. Bəli, o gülü bağışladım. Süper. Amma yandakı bizdə podarkalarla bizdə həyat test edilir. Aha, gözəl. Rasim soruşur ki, Azərbaycan daxilində stok fotoqrafçılıq saytları hazırlamaq varmı planda? Başa düşdüm, hətta mən məşğul olurdum stok şəkilləri ilə. Amma ki, məncə hələ ki tezdir. Bunu yaratmaq üçün hələ ki tezdir və necə deyim, keyfiyyətli çəkən fotoqraflar azdır. Amma ki, stok elə bir şeydir ki, o keyfiyyətli. Bunu açıqlaya bilərik biraz stok foto. Məsələn, May Azərbaycan proyektini dedim ha. Elementar eyni bir proyekt olan bir şeydir, amma ki pulludur. Məsələn, sən girirsən sayta, sən axtarışda istədiyin mövzunu yığırsan, məsələn, Azərbaycan, şəhər və s. Çıxır şəkillər. Şəkillər çıxır, sonra sən deyirsən, "OK, mən bu şəkili istəyirəm. Neçəyədir bu? Məsələn, bu 50 evrodur." Sən bunu alırsan. Yəni bu belə bir şey, amma məncə hələ ki bu tezdir, çünki keyfiyyətli çəkən azdır. Amma stok elə bir şeydir ki, ancaq keyfiyyətli şəkillər olmalıdır. Aha. Belə bir sual gəlir. Hamı istəyər ki, ömrünün gözəl dəqiqələrini ən gözəl şəkildə yadda saxlasın və soruşur ki, siz deyilsə bir toyu və ya tədbiri neçəyə çəkirsiniz? Yəni foto price-ı bazarda kim diktə edir? Ümumiyyətlə soruşur Həsənli. Price-ı deyə bilmərəm, çünki çəkilişdən çəkilişə fərq var, əlbəttə ki. Fərdi şəkildə danışılır. Bəli, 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 fərdi danışılır, amma kim, nə bilim, kim onu söylüyür, kim? Məncə, işin həcmindən asılıdır və işin proyektdən asılıdır, belə deyək də, bunu adlandıraq proyekt. Proyektdən asılıdır, hara, nə qədər vaxt istəyəcəksən, hara gedirsən, nə qədər çəkəcəksən və axırda nə verməlisən, yəni hamısı də onlar, yəni qiymətlər. Orxan, ümumiyyətlə, kimisə belə deyilə, hansı obyekti deyək ki, fotosessiya eləyəndə? Bu, ən məşhur məsələ var da, necə dayanım, poza, necə poza verim? Bunu Orxan adətən deyir, filancırdan, yoxsa qabana gələn insanın özləri kreativ olur? Necə deyək, bu yerinə düşdü, reklam deyil əslində. Bəl. Amma mən bu proyektdə iştirak edirəm, bəlkə siz də bilirsiniz, Pride proyektində. Belə deyim də, şəkil çəkdirəndə özün kimi ol, özümüz kimi oluruz və hər şey yaxşı çıxacaq. Hətta mən Facebookda yazdım ona ki, uğurlu şəklin alınması əslində pozadan bir şey asılı deyil, sən geyimindən asılı deyil, sən gərək ancaq özün olasan. Yəni, çalışmayasan özündən başqa bir insan nəsə göstərəsən. Özün kimi ol və şəkillər yaxşı çıxacaq. Ümumiyyətlə, fotoqrafçılıqda, belə deyək, fotoqrafiyada, kişi və qadın anlayışı varmı? Yəni, baxış nöqtəyi nəzərindən, eyni rakursu görmək məsələsi. Var, amma mən onu hələ hiss eləməm üçün, nəyə görəm? Çünki mən adətən qadınları çəkirəm. Və hətta mənə kişilər zəng eləyəndə, deyəndə ki, məsələn, hansısa bir cavan uşaqlar zəng eləyəndə, deyəndə ki, mənə çəkiliş eləyə və s. Ya mən deyirəm, vaxtım yoxdur, ya mən deyirəm ki, məsələn, nəsə alınmır. Yəni, mən adətən sevirəm qadınları çəkirəm. Yəni, mən burada öyrəşmişəm. Evdə problem yaranmır, Sorokhan? Yox, evdə problem yaranmır, hər şey yaxşıdır. Biz həm fashion, həm glam, həm nude. Nude amma çoxdan da çəkmirik. Ha, bir arada dayanıb nəsə, onu da soruşacaqdım. Nude yanıb, nude yanıb. Amma şəkillər var, hələ ki göstərə bilmirik. Yəni, vaxtımız yoxdur. Məsələn, Azərbaycan reallığında, yəni hər kəsin milli mənəvi dəyərləri qoruduğu belə bir aləmdə bu necə qarşılanır? Mənə o sualı verəndə mən həmişə deyirəm ki, okey, incəsənət, belə deyək, akademiyasında belə ondan da qabaq nude, naturadan yəni, rəsm var idi. Ona necə baxırdılar? Normal. Buna da normal baxırdılar. Yəni, burada bir problematik bir şey də yoxdur. Mətəl, fotofolklor mövcuddur. Fotofolklor yanı? Yəni, belə deyək, fotonun kökü, məsələn, ədəbiyyatda var ki, daha ki, şeir, şeiriyyat, keçmişdən belə gəlib, bu üslubda getməlidir deyərək. Yəni, bu üslubu, stili? Yəni... əlbəttə ki, yox. Fotoda elə bir şeylər var, fotoda, fotoda qanunlar var. Bir neçə, əsas bir neçə də bu, məsələn, 12-14 qanun var. Bir neçəsini deyə bilərikmi onlardan? Orada fərq, mən deyəcəm. Bə. Amma əslində qanun çoxdur, bir 90-a qədər qanunlar var. Amma ki, necə demişdi Cartier-Bresson, sən qanunları poza da bilərsən. Bə. Yəni, əgər sən onları pozursansa, sən fərqlənirsən. Belə deyə, ancaq
biz çalışırıq ki, hər patolog çalışır ki, o qanunları pozsun. Amma gərək pozanda onu gərək bilsin. Qanunlar yəni nə? Məsələn, Nurus dilində belə bir şeylər qanun var, zakonu zolotovo sechenie, po zakonu dvizhenie, po zakonu S, po zakonu napravleniye, po zakonu abramleniye i tak dalej, i tak dalej. Yəni belə bir qanunlar var. Onlar sən hamısını gələ bilərsən. Ola bilsin, bəlkə onu folklor kimi adlandırmaq olar, amma ki... Bəs foto fəlsəfə anlayışı? Belə bir anlayış var? Foto fəlsəfə, əlbəttə ki, var. Əlbəttə ki, var, amma ki, mən düzün sözü ondan çox anlayışım yox. Mən daha çox praktikam, nəinki teoretik. Biz mən daha çox praktika üstündə verirəm, nəinki teoriya. Bəs Orxanın həyatda ən yaxın dostları kimdir? Belə şəxsi bir sual verək. O belə deyim, yaxın dost çoxdur. Dost da çox. İndi mənim işim elədir ki, özü bilirsiniz. İnsanlarla ünsiyyətdə. Ünsiyyətdə olmaqdır, əlbəttə ki. Dost azdır, tanış çoxdur. Belə deyim. Adlarını demeyeceğim, hiç bilmeyeceğim. Safra soruşuyor ki, Orxan en çok pulu neye harcayacak? Bence biz artık Azerbaycan'daydık, en çok pulu yemeğe harcayacak. En çok. Yemeği bir de gezdik. Ama normalde yaxşı kalmışsın Orxan. Elbette normal kalmışım. 69 kiloydu, 10 ötümden de bak, 70 kilo, 71 kilo. Rəşidik ola bilər ki, bizə ortadan qulaqsa soruşur ki, salamlar, Orxan bəy master klaslar keçirsinizmi? Artıq bu suala yəni cəzəb edirik. Master klaslar keçirik. Biz hətta çox da yox. Biraharsa bir ay keçmirik, amma tez-tez master klaslar keçirdirik. Həm make-up, həm rəsim, həm foto master klaslar keçirdirik. Onlar adətən yəni, havayı olur, ödənişsiz olur. İstədiyi hansısa bir insan, fərqli yox, bu bir insan gəlib master klasda iştirak edə bilər. Pulsuz seminarlar. Əlbəttə, pulsuz seminarlar. Onu biz tez-tez eləyirik. Nəyə görə? Belə deyim də, bu da mənim üçün hansısa bir maraqlı bir gündür. Çünki mən onu təşkil edirəm, 50-60 nəfər gəlir. Bir də ki, mənə deyilə master klasları nəyə görə keçirdirsən, ya da məktəbi nəyə görə eləyirsən. Orada bir şey var. Sən 10-12-50 nəfəri öyrədəndə, 50 nəfər də səni öyrədir. Həmişə. Məsələn, sən, məsələn, biz kameranı görürük, bax, indi qardaşımız bizə video çəkir. Amma burada 50 nəfər olsa, hərəsi bir cür çəkəcək. 50-sindən də onu maraqlı çəksinsə, onu yadda saxlayırsan. Və hətta haradasa özündə belə yaddaşda saxlayırsan, çıxan, belə də alınlar. Yəni, bu məktəb, masterclasslar tək mən öyrədmirəm, məni də öyrədirlər hansısa bir şeylərə. Bəs belə elə bir hadisə olubmu ki, misal üçün, küçədə haradasa bir hərəkət edirsən, deyək ki, və baxırsan ki, kimsə şəkil çəkir, amma səhv çəkir. Yaxınlaşıb Əlbəttə elə olur, hərdən birdən olur. Hərdən olur, xaricdə olur, elə hərdən olur, məsələn, görürlər ki mənəm, tez verirlər mənə kameranı ki, nə olur, sən çəkəndə yaxşı çıxar da. Ya da məsələn, telefonu verirlər, deyək, sən çəkəndə super çıxar da, başa düşmürlər ki, telefondur. Məhmət qanı basın, yoxsa ki, olur, sizi fərqi yoxdur, amma ki, nə bilim, çəkəndən də sonra deyirlər, ayda, gördüm, bu superdir. Amma fərqli şəkil deyildi, yəni eyni bir şəkildə. Psixoloji faktor. Hə, psixoloji faktor. Son zamanlar ən dəbdə olan bir şey, selfie. Necə baxdın bu şəkildə? Bilirsiniz, yəni bu napravleni xoşuma gəlir, amma bu söz selfie xoşuma gəlir. Nə bilim, nəyə görə, mənim dostum, bəlkə tanıdığınız DJ Shot. O gəlib deyəndə ki, mı sinyəli selfie? Ya prosto deyirəm ki, o sözü nəsə, söz ləzzət eləmir mənə selfie. Nə bilim, amma ki, əlbəttə ki, indi moddadır. Belə deyə də selfie. Telefonda fotokameranın yaradılmasından sonra çox məşğul oldu. Nəyə görə ki, adətən adi kameralardan çəkdim gözü çəkməyə. Amma telefonla verdik, çəkdim özü. O çoxdan var idi. Siz yadınızdadır, hamı özünü çəkirdi. Olsa kimsə onu yenə də... Sonuncu dəfə bu Oscar mükafatı zamanı çəkilən selfie məsələsi. Bəli, marketing, reklam, yarışları qabaq qaldırdı. Aha. Hər fotoqrafın özünə məxsus deyək ki, bir stili var, bir imzası var. Orxan Slovun imzası nədir şəkildə yəni? Necə qoyulur? Bilmirəm. Düzün sözü bilmirəm. Nəyə görə? Çünki insanlar nəyə görə bilmirəm? Çünki o var. Çünki insanlar mənə həmişə deyir ki, bax biz gördük şəkili, bildirik ki, sən onu çəkdin. Sənsən çəkən. Yəni hətta kimsə görəndə zəng eləyir deyir ki, bax bu şəkilləri gördüm elə 100% sənsən və mən başa düşürəm ki, əlbəttə mənəm. Amma bilmirəm necə görürlər onu, bəlkə rənglərinə görə, bəlkə kompozisiyasına görə, bəlkə xarakterinə görə, bəlkə necə deyim, nastroyeniyə, hətta bir
nəsə hiss eləyirlər. Ola bilər ondan. Amma mən özüm bilmirəm nə edirəm ki, onlar hiss eləyirlər ki, mən çəkmişəm. Və Vəfa soruşur ki, günün əsas vaxtını harada keçirdir? Yəni ən çox Orxanı harada görmək olar? Məni görmək olar yaxınki studiyadə. Mən ancaq iki yerdə oluram. Ya studiyada oluram, ya çəkilişdə. Əlbəttə ki, dincələndə evdə oluram, ya da harada gəlirəm, amma iş zamanı ya çəkilişdə, ya da studiyada. Belə deyək, çox vaxt studiyada olurum. Çox maraqlı bir sual gəlib. Yazılar ki, bəzi radikal dini qruplaşmalar şəkil və foto çəkməyin əleyhinədirlər. Bir mənalı olaraq fotonu inkar edirlər, deyirlər ki, haramdır. Bəs qınaq obyektinə çevrilməkdən qorxmursunuz ki, məsələn, təzyiq kimi və ya hansısa dini tədbirlərdə sizə foto çəkməyə imkan verilirmi? Yox, məncə heç bir şey... necə deyim, belə deyək, biz bizim dini olan bir məqamı haradasa görmüşsünüz, gedmişsiniz ora. Bəli, arada olur. Yox, konkret ora gedmişsiniz məqamı. Yox. Olmamış. Hey. Mən də olmamışam, qardaşımız bugün artıq o zaman məqamı buladı. Niyə? Amma ki, biz onu görmüşük. Aha. Necə? Çəkirlərdə. Bəli. Bu da sizə cavab. Bəli. Süleyman Məhmədov soruşur ki, fotoaparatınızın qiymətini bilmək olar. Ayyyyyyy, sanki fərqli qiymətlərdir. Bizim mağazaya getirib orada görürlər. Ümumiyyətlə, fotoaparatın qiymətindən çoxmu asılıdır şəkilin keyfiyyəti? Yox, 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 yox. Əlbəttə ki, asılı deyil. Mənə həmişə sual verirlər ki, mən sənə bu kameranı versəm, sən belə yaxşı çəkə bilməzsən. Amma əslində çəkmək olar. Fərqi yoxdur, söhbət keyfiyyətdən gedir. Söhbət gedir şəkilin ideyasından. Əgər əlbəttə ki, sən o şəkili çəkib sonra 6 metrəni 3 metrəyə vurmursansa, əlbəttə orada keyfiyyət söhbəti var, kameranın vacib, hansı necə kamera olduğunu çox vacibdir. Amma ki, şəkilin öz ideyasından fərqi yoxdur. Mən telefonu da çəkirəm, məsələn, iPhone-u da çəkirəm, qoyaram Facebook-a və 3-4 min, 5 min like yığılır. Adi fotoaparatla da çəkirəm, ona da yığılır. Eyni like var, məsələn, belə deyək də. Like göstərici deyil əslində, amma yenə də, yəni eyni bir şəkildə. Məsələn, axırıncı bir videonu mən çəkdim, bu şimşəyə çaxan yerdə. O rekord vəbşə yığdı da, 9000 nə qədərsin like oldu və s. Yəni, onu telefonda sadəcə ideyadan asılıdır. Sən nə qədər, necə onu göstərəcəksin insanlara. İnsanların adətən özəl günlərində onların yanında olsam da, ən yaxşı tədbirlərində deyək ki, xoş mərasimlərində, toy, nişan, özəl günlər və s. Ümumiyyətlə, bu cür tədbirlərdə sənin ən xoşuna gələn məqam, Ən birisi onu deyim ki, həm də hətta evdən çıxanda yoldaşım olanda da görür mən deyir nəsir, nəsir, eyniyə, nəsir. Hər nə qədər mən çəkmişəm, çox çəkmişəm də, çox da çəkmişəm, amma hər dəfə mən o hisslərin özünü valmıyorum. Həyəcan. Həyəcan hisslərini elə bil ki, birinci dəfə gedirəm toy çəkmişində, yəni həmin o həyəcan məni buraxmır. Haradasa bəlkə də o mənim üçün çox vacib bir şeydir. Hər dəfə mən həyəcanlanıram, qalxıram, fikirləşirəm, necə çəkəcəm, necə olacaq, necə bu. Hər dəfə elədir. Amma ən sevimli hisslərim, nə bilim, mən özümü yeli-yeli belə saxlayıram, o sağollaşanda. O ki, sağollaşırlar, hətta bir mahnı var, o mənə daha çox elədir. O olanda daha o. Kövrəldir. Bəli, bəli, bir mahnı var, o. Mən Abbasın ifasını dəyişmişəm, o anacan. Dostum evlənir. Bəli, bəli, yox, yox, dostum evlənir. Anacan. Yola sal, anacan, onu axıda oxuyurlar əlbəttə ki, yola salandı və ağlaşmadı, gündüzdə və hətta 1-3-4 dəfə olub az qala ağlamışam, bunu ağlamadım, özümü saxladım. Onda mən indi başa düşdüm ki, verilişin əvvəlində bu mikrofon niyə düşdü? Ola bilsin, məndə də ilk veriliş həyəcanı, hər verilişə çıxanda həyəcan falan. Hər dəfə əlbəttə ki, həyəcanlar, o həqiqətən də eləni. Bilirsən, bir dənə bir şey var, deyirlər ki, nə vaxt sən özünü profesional hiss elədinsə, o vaxtda sənin inkişafın dayanacaq. Yəni, nə vaxt sən dinləyir ki, və artıq mən profesionalam. Şu, sənin inkişafı dayanır. Bu arada belə bir maraqlı məqamı çatdırım ki, bizim jurnalistlərdən biri var, İlkin Sultanlı. Onun çox gözəl bir fikri var. Deyir ki, adətən biz gənc jurnalistikaya təzə addımlayanlar, daha illərin professional jurnalistlərindən daha keyfiyyətli yazı yazırıq. Əlbəttə. Çünki biz çalışırıq nələrsə ortağa gətirir, onlar artıq deyirlər ki, biz professionalıq. Əlbəttə, əlbəttə. O həmişə var. Belə moment var, deyir, tot kto novinki, on rvyotsa da, vot, razrivayetsa na mnogi çəsti, ki özünü göstərsin. Bəli. Və həmin o moment ondan o
belə deyək də, o qığılcımlar saçır. Da, onlar çıxır. Amma ki hansısa bir marketinq, PR, reklam, ad, bu şeylər haradasa o nəsə eləyir. Amma gələk sən qırılmayasan və axıra qədər gedəsən. The Wall Baku proyekt haqqında. Burada çox bahalı paltarlar, aksesuarlar olanlar. Bu barədə biraz danışa bilərikmi? The Wall Baku bizim axırıncı proyektimizdir. Onlayn mağazindir, onlayn shopdur. Və demək olar ki, Azərbaycanda belə deyək, həmin o uğrəvində, həmin o keyfiyyətdə, həmin necə deyim, yəni belə bir şey yox idi. Biz onu yaratdıq, sadəcə bizdə bir fikir var idi, mən, DJ Show, Vagif, bir də ki, Rüstəm, o Avropada yaşayır. İkimiz belə bir şey fikirləşdik və hesab elədik ki, onu açmalıyıq nəyə görə? Çünki bizim yəni işimiz odur ki, biz gedək orada, burada, haradasa insanların ünsiyyətli olaq, əlbəttə geyimimiz də yaxşı olmalıdır. Və həmin o momentdə çatdıq ki, biz burada heç nə tapa bilmədik özümüzə. Haradasa tapsaq da çox bahalı olduğuna görə onu istəmirdi almadan. Və siz dediniz bahalı, əslində çox bahalı bir shop deyil. Nəyə görə? Çünki biz ancaq Avropadan gələn malları və ancaq Amerikadan, Avstraliyadan və Avropadan olan ölkələrdən onu gətirdiririk. Və ancaq ekskluziv, maraqlı kolleksiyalar, bəlkə amma ola bilsin elə şeylər var ki, dünyada məsələn, bizdə elə bir ayaqqabılar var məsələn, Nike. Nike onu öz saytında 20 dəqiqəyə, belə deyək, Nike öz saytına onu qoydu və 20 dəqiqə ərzində onlar hamısı satıldı. Və daha olmayacaq onlar. Və onlardan biri bizdədir. Wow. Ancaq bir razmer, bir dənə ayaqqabı. Yəni kimin ayağında getsə o özünə alar. Ekskluzivlər. Yəni əlbəttə, bizim fikrimiz odur ki, biz ekskluziv gətirəyik. Məsələn, səndə o mayka varsa, səndən başqa heç kimdə olmasın. Məndə bu saat varsa, məndən başqa heç kimdə olmasın. İdeya belə idi. Yəni ideya belə idi, amma yəni sən dediyin kimi çox baha deyil əslində. Çox adam əlbəttə ki, söyləyir, məsələn, biz hansısa bir ayaqqabını qoyuruq, hansısa bir qiymətə, o deyir, yox, mən onu orada taparam, başqa qiymət. Əlbəttə ki, burada bir faktor var, orijinaldır, yəni onun əslində əsli olaraq. Bizdə indi fake çoxdur. Bəli, həddən artıq. Bəs Orxan Aslanov öz həmkarlarını izləyirmi və belə deyək də, bura bazar kimi baxsaq, bazarda özünə rəqib görürmü kimisə? Belə deyim, mən izləmirəm, çox nadir hallarda izləyirəm. Niyə? Ancaq onlar, yəni dostlarımı izləyirəm. Kim ki fotoqraflardır, mənə yaxın insanlardır, kimin ki, belə deyək də, İşlərini əsərləri, bəyərsəm. İşləri mənə maraqlıdır, mən onları izləyirəm. Çox nadir hallarda, elə adam azdır. Çünki bu, necə deyim, Təəssüf ki, bizdə bir amca pis yanaşırlar. Əgər, belə deyək də, mən demirək mən birinciyəm, amma ki birincilərdənəm və çətin də onu saxlamaq. Həmişə, yəni, negativ daha çoxdur, nəinki pozitiv. Siz özü bilirsiniz. Ona görə mən çalışdım, belə bir moment oldu ki, mən çalışdım özümü tüm bu insanlardan qoruyum. Yəni, öz studiyamı yaratdım, mənə lazım olan insanları ətrafıma yığdım. Sonra bir də ki, heç kimi mən əl vurmuram, nə heç kimlə maraqlanmıram. Biz öz işimizi görürük, biz hətta deyirəm ki, studiyada olan şeylər, biz hərdən birdən görürük ki, bizə qarşı nəsə yaradırlar, nəsə eləyirlər. Amma mən həmişə deyirəm, siz öz işinizi görürüz. Yəni, özünü yəni öz işinlə göstər. Bəlkə kimsə sənə nəsə deyirsə, sən onu öz işinlə göstər ki, kimdir birinci. Ona görə biz indi bu zakonlarla işləyirik, bunu belə hamısını elədik. Çünki bəzən bəzi fotoqraflar, hətta baxıram ki, deyək ki, kifayət qədər tanımışdır, bu azıqqat bizdən nə istəyir bilmirəm. Kifayət qədər tanımış fotoqrafdır və baxırsan hansısa başqa bir fotoqrafın Facebook səhifəsindən bir şey screenshot eləyib və böyük-böyük yazır oradakı, misal üçün, birinci mən eləmişdim, məndən uğurladı. Bu stili mən gətirmişdim. Məncə bu axırıncı bu şəkildə görə deyirsiniz. Sizdə? Yox, bir dənə şəkil görmüşdüm. Mən görmüşdüm, gəlin maşınıydı, üstünə gəlinin kablokunu qoyublar, ayaqqabısının bir tayını və screenshot edib ki, bunu ilk dəfə mən gətirmişəm Azərbaycana filan, bunu indi hamı eləyir filan Facebook-a və kommentlər gedir orada insanlar, biri negativ, biri pozitiv, ələ başı qırğın gedir. Bütün bunlar, nə bilim, nə dərəcə düzgündür ki bunlar? Yəni, məncə düzgün deyil, nəyə görə? Çünki hərdən birdən mən, məsələn, məndə də olur, portret çəkirəm, kimsə mənə zəng edir ki, eyni portreti mən burada gördüm. Birincisi, portretin sən yaşına bax, yəni yüzillərlə çəkilən portretlər, milyonlarla portret çəkilir, sən bunun arasından axtaracaqsan. Ola bilsin, əlbəttə ki, hansısa bir çox maraqlı ideyalar, kimsə birinci edir, kimsə, amma ki, söhbət ondan gedmir.
ki kim birinci edir. Söhbət ondan gedir kim ki onu daha yaxşı maksimal yaxşı və maksimal PR edir. Məsələn, mən o şəkili çəksəm evdə özüm özümə tək və evdə onu gizlətsəm, heç kimə göstərməsəm və kimsə əlbəttə ki onu 10 ildən sonra ya da 2 ildən sonra ya da 1 gündən sonra çəkib atacaq Facebook-a. İndi mən gəlib çıxardım deyim ki, mən çəkmişəm birinci. Çəkmisənsə göstər, maksimal göstər. Elə-elə ki 5 adam yox, 10 min adam görsün və sən yox, sənin yeri və həmin insanlar etsin ki, mübarizə başlasın. Bəli. Hə. Məsələn, bu insan bunu birinci çəkmişdi və nə bilim, bu sporlar biri kim birinci çəkib və kim ikinci, məncə mənə maraqlı deyil də. Artıq verilişimizin sonuna gəlib çatırıq. Həddin, həqiqətən təəssüflər, çox maraqlı müzakirəmiz getdi həddindən artıq. Bu, ola bilsin ki, Orxanın səmimiyyətindən irəli gəlir. Artıq şəxsi tanışıq, artıq tam əminəm ki, çox səmimi insansan. Son olaraq, fotoqraf olmaq istəyənlər, bu sənətdə təzə-təzə başlayan, onlara məsləhətlərin. Mən dediyim kimi, yenə də əlbəttə ki, özlərinə alsınlar kamera. Konkret fotoqraflardan danışaq, həm də ki, videoqraflardan danışaq. Çünki fotoqrafiya və video uca bir yerdə gedir. Bir fotoaparatla həm foto, həm video. Əlbəttə ki, özümüzə alıq kamera. Fikirləşməyiz, hansı bahadır, hansı ucuzdur, əsas ideyadır. Əsas odur ki, sizin, yəni ideyalı başınızdakı olan proyektlərimizi yaradız və maksimal çalışırız ki, insanlar onları görsün. Fikirləşməyiz ki, burada keyfiyyət pisdir, nəsə mən bunu iPhone-dan çəkmişəm, mənim pulum yoxdur mən. Yəni ki, məsləhətim odur ki, işləsinlər. Daha çox işləsinlər və daha çox bizim ölkəmizi başqa ölkələrdə təmsil eləsinlər, əlbəttə ki, fərqli-fərqli proyektlərlə. İndi kimisə vaxtı var, kimisə vaxtı yoxdur. Hər zaman çalışmaq lazımdır. Təşəkkürlər Orxan, çox maraqlı bir müsahibə üçün, çox maraqlı bir saat üçün vaxtını ayırdın, gəldin. Təşəkkür edirəm, sizə də uğurlar. İnşallah böyüyəsiz, fanlarınız artsın, suallarınız çoxalsın. Dərin təşəkkürlər. Burada çox-çox üzr istəyirəm bütün dinləyicilərimizin, kimin ki SMS-lərini oxuyub çatdıra bilmədim. Çünki həddindən artıq standart SMS-lər gəlmişdi. Bunlar məni belə biraz göbüş çıxmasın, yorur həqiqətən. Eyni sual, müzakirə olunur, 2 dəqiqədən sonra eyni suallar gəlir filan. Amma əsas mən çalışdım, proqram üzrə gedək və bu nə dərəcədə məsul oldum bilmirəm. Sizdən ən sağollaşıram. Artıq Bakı vaxtı ilə saatlarımız 21:58 dəqiqəni göstərir. Ulduzlu saat verilişinin gəldiyi sonuna çatdıq. Mən sizlə eşidiləcəm həftənin birinci günü, yəni may ayının 5-də və verilişimizin qonağı prodüser Sayqa Cahid olacaq. Özünüzə müğayət olun. Gecəniz xeyrə qalsın. Sağ olun.